İnsan övladı həmişə daha çox güc axtarışında olub. Bu avtomobil sektorunda da belədir. Yəni mühəndislər avtomobilin silindr sayını çoxaltmaqla daha çox güc əldə etmək niyyətində olublar və bir gün mühəndislər mühərriyə yeni bir qurğu əlavə etdilər. Günümüzdə bu qurğu vasitəsilə az silindrli və kiçik həcmə malik olan mühərriklərdən yüksək güclər əldə edə bilirlər. Sizə bu qurğu hansıdır? Təbii ki, turbo. İlk öncə turbonun iş prinsipindən danışaq. Alışma zamanı silindrin daxilində nə qədər çox yanacaq püskürsəz, o qədər çox güc və fırlanmanı əldə edəcəksiniz. Yanma zamanı silindr daxilində yüksək təzyiqli və temperatura malik hava ixrac olunur. Yüksək təzyiqli hava bu kanal vasitəsilə içəridə olan pəri fırladır. Həmin bu pər ona bağlı olan digər pəri eyni sürətlə fırladır. Əks tərəfdə olan pəri isə ətrafda olan havanı soraraq onu sıxışdırır. Interkuler vasitəsilə onu yanma kamerasına göndərir. Yanma kamerasında isə daha çox hava, daha çox güc deməkdir. Yanma kamerasından çıxan yüksək temperatura malik olan hava turbonu çox istidir. Turbonu soyutmaq üçün mühərrin yağ karterindən birbaşa yağ kanalları çəkilir. Bəzi avtomobillərdə turbo yağdan əlavə antifriz vasitəsilə də soyudulur. Turbonun ömrünü uzatmaq üçün yüksək temperatura davamlı, keyfiyyətli yağlardan istifadə etmək mütləqdir. Turbolu avtomobillərdə wastegate, blow-off, intercooler kimi performansa təsir edən hissələrdən istifadə olunur. Bu hissələr isə növbəti videoların mövzularıdır. Sizə maraqlı olan sualları rəy bölümünə yazın. Biz isə onlara cavab tapmağa çalışaq.